sənə yəni xeyir istəməsi olarsa və görürsən ki, orada bərəkət də olur, xeyir də olur. Və əgər insanın məqsədi xarabdsa, niyyət xarabdsa, heç vağ o işdə, o yolda yəni bərəkətli ola bilməz. Ona görə də qəraibim Allah buyurur ki, yəni Allah Tala insanın e, niyyətinə görə, qəlbində olan xeyir istəməsinə görə yardım gəlir. Əgər yəni, insan nə qədər e, özünə, ailəsinə və ətrafına xeyir istəyərsə Nə qədər o geniş olarsa və onun niyyətinə görə Allah təala tərəfindən insana yardım gəlir. Və insan da va tam əksinə, görsən heç vaxt xeyir istəmir e, və e, yəni xeyirə də çalışmır. Və o insan görsən ki, həmişə e, problem içərisində olur və özü e, məhv olur və bəzən də özünün səbəbi ilə neçələrin də məhv olmasına, yəni günaha düşməsinə səbəb olur. Və bu da elə bir təsadüd ki, Ə, çox vaxt insan öləndən sonra Allah qorusun, ə, özü ilə bərabər ə, günah kanalının açılmasına səbəb olur. Yəni necə ki, məsələn, hədisə gəlir ki, İdəmə İbn Adəm inqata amali illə min salatə insan oğlu öldükdən sonra üç şeydən başqa bütün əməli kəsilir. Onlardan bir sadəqətuncəliyi, axan sədaqətdir. Axan sədaqətdir. Yəni insan həyatda ikən yaxşı işlər görüb, məscid tikib, yol çəkib, körpü salıb və digər yaxşı işlər Allah üçün edibsə, yəni öldükdən sonra yəni ona savablar axaraq gəlir. Və eyni ilə də yəni axan sədaqələr olduğu kimi, savablar olduğu kimi axan günahlar da var. Məsələn, ola bilər bir kənddə yəni insan ə, məsələn orada narkotik faizlərdən istifadə edən yoxdur, birinci kim gətirir o kənddə. O rayona Və ondan sonra nə qədər yayılarsa, ölənindən sonra özürçün günah kanalını açır. Və hər hansı bir günah olsun, istə bir bidət olsun və Quran və sünnədə gəlməyən hər hansı bir yol olsun. İnsan bir qoyursa onu başını və ondan sonra başqaları ona tabe olaraq azırsa, Allah qorusun, insan yəni qəbirdə ikən o günahlar ona xaraş gəlir. Ona görə alimlərdən biri buyurur ki, xoş halına o insanın ki, o öldüyü zaman Günahlar da onunla yanaşı ölür. Amma bu və o insanın halına ki, o ölür, amma günahlar ölmür. Və özündən sonra günahlar buraxıb <coughs> və o günahlara görə 100 il, 200 il qəbirdə və daha da artıq, yəni əzab çəkir, Allah qorusun. Qəbirdən çıxma. Hə? Qəbirdən çıxma. Qəbirdə, qəbirdə ruh hamı və cismin Ruh həm və cisman əhlü sünnə görüşünür ki, ruh həm və cisman ikisi də. Bəs onun leli qabza salır. Hə? Leli. Yəni biz görə bilmərik axı onu. Ay səhv oldu. Ay səhv. Bu qəbr, o qəbr məndə. Cismandır. Yəni odmiyyətdə bizim gördüyümüz kimdir. Yəni ruh bəzən ruh həm və cisman, ümumiyyətlə daha yaxın olan görüş oldu ki, həm bu həm cismandır. O bizə aid deyil məsələn, o bərzax həyatıdır. Yəni canı böləndir. Yəni belə bax yanılmı öldüm. Bizə su da vardı. Bəli, yəni ona görə də sənə, yəni biz bu ümmət olaraq, yəni bu təslimiyyətdir, yəni insan mömininin təslimiyyəti hardadır? Gəldi bu <coughs> təslim olması. ixlasla.com saytı tərəfindən təqdim olunub.